وأن المساجد لله فلا تدعوا مع الله أحدا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Amma ba'd, fe inna astaqal hadisi kelamullah ve khayral hadi hadi Muhammedin sallallahu aleyhi ve alihi ve sellem ve şerrü'l umuri muhtesatuhâ fe inna kulla muhtesetin bid'a ve kulla bid'atin dalale ve kulla dalalete fi'n-nar. Mühtərəm müsəlmanlar, ən birinci təqva olmağıza çağıram. Və bilirsiniz ki, necə bilirik hamımız, bizim dinimiz kamildir. Yəni, kamillik o mənada ki, artıq ehtiyac yoxdur. Kimsə gəlib təzə bir fikir söyləməyə dini məsələlərdə ehtiyac yoxdur. Ona görə Allah subhanahu taala buyurub ki, kifayətlənək bu dinlə. Çünki hələ Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında artıq din kamil idi. Sadəcə şəriət icazə vermişdi Peyğəmbər sallallahu aleyhi ve sellem özü ki, raşid xəlifələr də nəsə artıra bilsələr, istəsələr, artıra bilərlər ehtiyac olsa. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, mənim sünnətimdən və mənim raşid xəlifələmin sünnətinə gedin, yəni yolla. Ona görə elə vaxtda, elə Əbu Bəkrın vaxtında bəzi şeylər, məsələn, oldusa müsəlmanlar qəbul elədi. Həmçinin Ömərin vaxtında, həmçinin Osmanın, həmçinin Əlinin vaxtında bəzi məsələlər oldu. Müsəlmanlar o məsələləri özləri üçün əhkam götürdülər dindən. Çünki şəriət icazə verib. Amma ondan sonra isə şəriət icazə verir, əgər icma şəklində olsa alimlərin toplumu şəklində din kimi qəbul edirlər. Din icazə verib. Yəni, müsəlman bu qaydanla gedir. Nə üçün? Hətta bidətə düşməsin. Çünki bidət də şirk kimi problemdir. Əgər şirk lə iləh illallahını aparırsa, bidət də sünnətə aparır. Bidət də sünnətə aparır. Bidət nədir? İxtira. İxtira olunmuş bir şey. Və təbii ki, biz o bidəti pisləyirik ki, dini məsələlərdə. Amma dünyanın məsələlərdə ixtira caizdir. Olar. Və ona görə Allah subhanahu taala bu dini kamil vəsiləyib və buyurur ki, Əl-yom əkmaltu ləkum dinəkum. Əl-əyə, Maidə surəsi 3-cü ayə. Bugün sənin dinini tamamladım. Və həmçinin, qardaşlar, bidətin növləri var. Bidətin növləri var. Həmçinin bidətçilərin də növləri var. Elə bidət var ki, qəbul olunmur heç cür. Yəni, düz də hər biri qəbul olunmur. Lakin eləsi var ki, çox şiddətlidir. Hətta küfür dərəsində çatan bidətlər var. Eləsi, elə bidət var ki, o həddə çatmayıb. Və həmçinin bidətçilər də eləsi var, bilir, dəvət eləyir, israr eləyir. Eləsi varsa avamdır, təqlidçidir. Heç bilmir nə var, nə yox. Görüb cəmaat eləyir, o da eləyir. Təbii ki, fərq var. Və ona görə bu məsələlərə biraz həmişə xüsusən elmi cəhətdən yanaşmaq lazımdır və geniş yanaşmaq lazımdır. Dar çərçivədə yox. Çünki ola bilər bu olsun, ola bilər belə olsun, növləri var, şəxslər var. Ehtiyatlı olmaq lazımdır. Çünki hökm məsələlərdə, qardaşlar, ehtiyatlı olmaq lazımdır. Ona görə Şeyxülislam da rahiməhullah İbn Teymiyyə rahiməhullah buyurur ki, nə vaxt kişi bidətçi sayılır, o vaxt ki, artıq açıq aydın məşhur olur ki, hə, bu kitab və sünnəyə müxalifdir. Bu kitab və sünnəyə müxalifdir və məşhur olub hansısa bir sözündə, hansısa bir əməlində artıq o hava əhlindən sayılır, bidətçi sayılır. Və həmçinin, qardaşlar, nə üçün bidət təhlükəlidir? Çünki bütün o problemlər ki var, Quran sünnədən çıxan firqələr, insanlar, onların əvvəli bidətdən başlayıb, yüngül bidətdən. Yəni, bidət qəliz olmayan bidətlə, küfrə aparmayan bidətlə. Məsələn, baxın xavariclər. Məsələn, xavariclərin dəstəsində elə adamlar var idi ki, İbn Məsud deyir ki, Kufədə girdim, meçidə gördüm, halqa-halqa yığılıb zikirləyirlər. İbn Məsud etiraz elədi. Baxmayaraq, zikir yaxşı əməldir. Və lakin o şəkildə bidət idi, yenilik idi. Çünki sahabələ eləməyiblər hələ. Halqa-halqa olub zikir eləmək. Ona görə sahabi etiraz elədi olan bu hərəkətinə.
Ravi deyir ki, ravi, bu İbn-i Məsuddan rivayet eləyən ravilərdən biri deyir ki, bu nəqli, bu əsəri. Deyir ki, Nəhavənd döyüşündə, xavariclərlə döyüşəndə, Əli ibn Əbi Talibin qoşunda olanda, gördük ki, o meçiddə halqa-halqa olanlar, onlar xavariclərin tərəfindədir. Onlar xavariclərin tərəfindədir. Hətta indi də, məsələn, görürsən ki, 50 nəfərdir. İçlərində görürsən ki, bəzilər radikal fikirlər söyləyir. Artıq bilgirən ki, problemdir. Tanıma olur. Məsələn, görürsən, radikallıq hərəkətlər işləyir, radikal fikirlər seçilir. Artıq onda təhlükə var. Bilgirən ki, sabah ola bilər nəsə başqa şey işləsən o barədə. Belə başlayır. Birinci yüngüllə başlayır. İnsan əgər özünə qayda qoymasa, şəri qaydalara əsaslanmasa, ancaq həmasla geçsə hissiyyatlarını azacaq. Ona görə qardaşlar, şəriət bidəti pisliyib. Bidəti pisliyib və təbii ki, buna səbəblər var. Ən birinci səbəblərdən bidətçi şəriətin kamil olmağına şübhə altına salır. Yəni, bidət eləyəndə, nəsə ixtira eləyəndə dində artıq şey, elə çıxır ki, nəsə yaxşı əməllər var imiş, Muhammed sallallahu aleyhi ve sellem bizə deməyib. Məsələn, götür zikri. Peyğəmbər sallallahu aleyhi ve sellemdən 100-dən çox zikir gəlməyib. 100-dən çox. Gəlməyib 150, 100 yoxdur. Məsələn, görürsən ki, bidətçi kitablarında kim, məsələn, filan gecə 500 dənə zikir eləsək, 500 dəvə ixlas oxsa, nə bilim kim, filan günü 1000 dəfə bunu eləsə, bu zikridirsə. Düzdür, insan azaddır, zikir çox elə eləyə bilərsən, amma qayda qoymaq ki, hə, filan günü bığad elə, hər gün 2000 dənə eləməyəsən, artıq bidət də olmaz. Çünki nə üçün sən Peyğəmbər sallarsan, itham eləyirsən. Əgər bu olsaydı, yaxşı olsaydı, Peyğəmbər sallarsan, deyərdə bizə. Həmçin, Qurana müxalif çıxırsan. Axı, Quranda Allah təala din kamildir. Deməli, sən demək, kamil deyilmiş hələm. Ona görə bidət təhlükəlidir. Ona görə sələflərdən elə kəlmələr var ki, elə kəlmələr deyirlər, razıyıq, övladım nəsə olsun, lakin bidətçi olmasın. Razıyam, övladım asi olsun, fasiq olsun, lakin bidətçi olmasın. Ona görə təhlükəlindən ən birincisi budur ki, yəni şəriətin kamilliyin şübhə altına atır, şübhə altına salır. Həmçinin qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem elə ki, həcc elədi, vəda həccində nə dedi? Dedi, cəmaata ki, mən sizə hər şeyi çatdırdım, nəsiyyəti elədim, hər şeyi çatdırdım. Dedilər, ya Rasulullah, bəli, sən hər şeyi bizə çatdırdın. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem şəhadət parmağını qaldırdı, dedi ki, Allahumma şəhəd, Allahumma şəhəd, üç dəfə. Allahım şahid ol, şahid ol, yəni çatdırdım hər şeyi. Peyğəmbərlik vəzifəsini bitirdim. Ona görə bidətçi eləyəndə elə çıxır ki, hələn vəzifə bitməyib. Yalancıdır. Bidətçi yalancıdır. Həmçinin qardaşlar, həmçinin bidətin təhlükəli olmağını nəyə görədir? Peyğəmbər sallallahu aleyhi ve sellem həmişə xütbələrində, çıxışlarında ümumi cəmaata həmişə bunu bidətin zəlalət olmağın, bidətin odaq parmağın qeyd edirdi. Hətta xütbədə də siz həmişə eşidirsiniz. Mən ərəbcə deyəndə o müqəddimə kimi xütbətül həcəni. Sonunda nə deyirəm? Kullu bidətin dalalə və kullu dalalətə finnar. Peyğəmbər salsan belə deyirdi bunu. Hər bidət zəlalətdir. Hər bidət, yaxşısı yoxdur. Və hər zəlalət də nədir? Oddur. Və buna görə bidətdən çəkinməlisən. Baxmalısan, bir fikir olanda, bir əmər olanda sünnədi yoxsa bir də. Bir də tərk elə. Nə qədər elə son, çox olay son da xeyri yoxdur. Və s. Ona görə qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellemin həmişə çıxışlarında bidətin zəlalət olması, yaxşı bidətin olmamağı, bidəti bölməməyi, yəni yaxşı, pis, hamısı zəlalət olmağının deməsi. Və bidət təhlükəlidir, ona görə çəkinməlisən. Həmçin qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem açıq aydın bildirməsi ki, kim mənim sünnətimdən çıxsa, artıq bizdən deyil. Məndən deyil, bizdən deyil. Necə ləfslərdə gəlib. Ona görə üç nəfər ki, gəldi Peyğəmbər sallallahu aleyhi ve sellem yanına ki, qadınlarının yanına ki, Rasul sallallahu aleyhi ve sellem həyatından soruşmağa,
Dedi belə namazlarında belə, orucun belə, ailəsinə münasibətdə belə. O vaxt sahabələr dedilər ki, gör Peyğəmbər sallallahu əleyhi və səlləm əgər belə adamdırsa, əgər bu cür ibadət edirsə, görün biz necə olmalıyıq. Biri dedi ki, mən daim oruc olacağam. Hər gün. Hər gün oruc tutmaq da düzgün deyil. İl boyu oruc tutmaq düzgün deyil, qardaşlar. Aydındır, sünnədən çıxmaqdır. Baxmayaraq oruc tutursan. İbadətin də qaydası var. Onu aşma olmaz. Azaltma. Bacarsan azaltma. Amma artırma. Yəni, əlavələr çox şey eləmə, hətta aşma. Orta lazımdır. Ortanı tut həmişə. Və bir sahabələrdə biri deyir ki, mən onda həmişə oruc olacağım. Biri deyir ki, mən ailəmlə yaşamayacağım. Gör ki, zahid olam, qadınları tərk edirəm. Biri də dedi ki, mən gecələr yatmayacağım, həmişə namaz qılacağım, gecə namazı. Sonra bir müddətdən sonra şikayətlər gəldi onlardan. Peyğəmbər sallallahu əleyhi və səlləm çağırdı onları, soruşdu, nə üçün belə eləmirsiniz? Dedi ki, düz eləmirsiniz. Mən oruc da tuturam, tutmuram. Gecə namazı qılıram, həmişə sonra yatıram. Və həmişə alimlə yaşayıram. Yəni, sonra Peyğəmbər sallallahu əleyhi və səlləm bunu deyəndən sonra belə bitirdi. Dedi ki, kim mənim sünnətimi tərk eləsə bizdən deyil. Deməli, bu cür hərəkət sünnəti tərk eləməkdir. Sünnət deyil. Baxmayaraq ibadət eləyir. Ona görə qardaşlar, hər şeyin qaydası var, olmaz. Şəriət kamildir, qaydalar qoyub. O qaydalarla getmək lazımdır. Və həmçinin qardaşlar, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm açıq aydın deməsi ki, kim bizim etdiyimiz kimi etməsə qəbul olunmur onun işinə. Bizdən deyil. Həm ona görə bir şey eşidəndə, bir şey eləmək istəyəndə bax ki, sünnədə var. Sünnə varsa elə. Amma sünnədə yoxdursa eləmə. Onun birinci sənin faydası olmayacaq. Əksinə faydası olmayaraq, baxmayaraq zərərli olacaq. Həmçinin qardaşlar, yəni bidətin təhlükəli olmağından həmçinin Quran-ı Kərimə müxalifdir. Nəinki o Maide 3-ə. Başqa ayələrə də ümumən Quranın dəvətinə ziddir. Nə üçün? Quran bizi dəvət edir birliyə. Birliyə. Bidət isə bölür axı. Sünnə birləşdirir, bir ə bölür. Bidət bölür. Ona görə nə bölməyə aparır? Bilginən ki, İslam deyil. İslam onun qarşısındadır. Sən ümumi qaydaları götürsən, ümumi qaydaları, birdən məsələn bilmirsən, bu olar, hərdən elə vəziyyətdə ola bilərsən, ümumi qaydaya çevir, qayıt. Yəni, bax, əgər xeyirdirsə, hə, İslam dəstəkləyəcək. Yox, zərərdirsə, deyir, yox, qardaşım, mən buna gedməyəcəm. Çünki bu zərərdir. Zərər olacaq bununla. Din onu dəstəkləmir. İslahı aparacaqsa, hə, yox, fəsadı aparacaqsa, lap bilməsə öndə deyinə ki, din mən biləm ki, ümumən islah eləməyə çağırıb. Fəsadı yox. Əgər fəsadı aparırsa, mən bunu eləməyəcəm. Deməyəcəm. Ümumi qaydalar. Ona görə ümumi qaydalar bilginə. Və ümumi qaydalardan da, qardaşlar, dəvət eləyib Quran-ı Kərim bizə yolun bir olmasına. Ələ ehdinə sıratıl müstəqim. Yəni, mənə Allahın düz yoluna yönəlt. Hidayət ver. Ələ Qurana, ya Quran və ümumi mənası budur. Yolun bir olmağı. Ona görə bidət isə ayırır. Zidd isə deməli olmaz. Bidət ayırırsa olmaz bidətdən. Heç olmasa buna görə çəkin bidətdən. Buna görə bir şey eşidəndə o saat eləmə, soruş bilənlərdən, birdən bir də ola bilər. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm xət çəkdi bir gün. Bir gün xət çəkdi və İbn-i Məsud necə deyir? Deməli, radiyallahu anhümə. Deyir, xət çəkdi və düz xət çəkdi və sağından xətlər çəkdi. Solundan da xətlər çəkdi. Və sonra bu ayəni oxudu. Allah subhanahu teala buyurur ki, Ənam surəsi 153. Və ənə hədə sıratı müstəqimən fəttəbi'u. Budur düz yol. Buna tabi olun. Və lə tətəbi'u subul. Və lə tətəbi'u subul. Yollara tabi olmayın. Quran ayəsidir. Və deyir səbəbin. Fətəfərraqə bikum ən səbili. Çünki yollar sizi mənim yolumdan ayıracaq. Ona görə nə ayrılığa para olmaz. Yol bir dənədir, haqq bir dənədir. Və bu hədisi Əhməd rivayət edib, İbn Macə rivayət edib və başqaları. Və həmçinin Mücahid deyir ki, İbn Abbasın tələbəsi. Deyir ki, Mücahid bu ayənin təfsirində dedi ki, yəni burada söhbət deyir ki, söhbət, yəni o yollar, yəni bidətlər və şübhələr. Ondan gedir söhbət. Yəni bidətlərə və şübhələrə tabi olmayın. Və
Və həmçinin qardaşlar, yəni bidətin təhlükəli olmağından həmçinin bidət mane olur əməlin qəbul olmağına. Hər bir əməlin qəbul olmağında iki dənə şərt var. Allah rızası üçün olmalıdır və sünnəyə müvafiq. Əgər Allah rızası üçün olmasa, qəbul deyil. Sünnəyə müvafiq olmasa, qəbul deyil. Gör, bidət necə təhlükəlidir. Bir dənə şirk deyil, qardaşlar. Bidət də var hələm. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, kim bizdən sonra dinə nə artırsa, rədd olunur. Kim bizdən sonra dinə nə artırsa, rədd olunur Buxari, Müslim. Və həmçinin, qardaşlar, həmçinin dinimiz bölünməyin əleyhinədir. Bir də isə bölür. Bir də bölür, necə qeyd etdik. Dinimiz isə bölünməyin əleyhinədir. Və bizə əmr edib ki, bir yolda olaq. Yol da nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem və sahabələrin yoludur. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ümmətim yahudilər 71 yeri bölündülər. Biri cənnətli idi, obrisilər cənnəmli. Xristianlar 72 yeri bölündü. Biri cənnətli idi, obrisilər cənnəmli. Mənim ümmətim 73 yeri bölünəcək. Biri cənnətli idi, obrisilər cənnəmli. Dedilər, ya Rasulallah, hansıdır o? Hansıdır? Dedi ki, kim mənim və mənim sahabələrim yolundadır. Və bir rivayətdə gəlir ki, onlar cəmaatdır. Cəmaatdır. Yəni, cəmaatdır nə vaxt olursan, sünnədə olanda, bidətdə cəmaat sayılmır. İnsan batilinlə düz ola bilməz. Haqla düz ola bilərsən. Ona görə cəmaatın şərhi Peyğəmbər sallallahu aleyhi ve sellem və sahabələrin yoludur. Və o da cəmaat. Ona görə hər bir əməlində ehtiyatlı ol, sözündə, birdən bir də ola. Bax, müvafiqdir sünnəyə elə. Müxalifdirsə, eləmə, onda xeyir yoxdur, çox olsa belə, hətta ibadət olsa belə, bax, bu tövsiyə idi, bəzi tövsiyələr idi. Allah subhanətə alın bizə, Peyğəmbər sallallahu aleyhi ve selləmin, Allah subhanətə alın bizə, bizi sünnənən, Peyğəmbər sallallahu aleyhi ve selləmin yolunla gedənlərdən etsin, Allah bizi sabit eləsin bu yolda, Allah subhanətə alın bizi şirkdən, bidətdən qorusun, Allah subhanətə alın müsəlmanların kömək olsun. Əqulə əzə və astaghfirullah li və ləkum. ولسائر المسلمين من كل ذنب استغفروه إنه هو الغفور الرحيم